Bina qəsəbəsi 117 nömrəli tam orta məktəbdə məktəblinin dostu layihəsi çərçivəsində 9, 10 və 11-ci sinif şagirdləri arasında ümummilli liderimiz Heydər Əliyevin anadan olmasının 96-cı il dönümü münasibəti ilə keçirilən mini futbol turnirinə yekun vuruldu. Tədbirdə Məktəblinin Dostu layihəsinin baş koordinatoru İskəndər Məmmədov, layihənin PR meneceri Sərxan Rüstəmov, Sabah futbol klubunun yarım müdafiəçisi Elşən Abdullayev, klubun mətbuat xidmətinin rəhbəri Elnur Həmidov və məktəbin bir qrup müəllim şagird heyəti iştirak edirdi. Yarışın keçirilməsində əsas məqsəd şagirdlərin idmana marağını artırmaq, onların sağlam böyüməsini və asudə vaxtlarının səmərəli təşkil olunmasını təmin etməkdir. Aparıcı qismində Rahil Səyyadoğlu bütün tədbir iştirakçılarını salamladı. Sonra məktəblərinin dostu layihəsinin baş koordinatoru İskəndər Məmmədov və məktəbin direktoru Elvin Səlimov çıxışlarında tədbirin əsas mahiyyəti haqqında məlumat verdilər. Əvvəlcə Azərbaycan Respublikasının dövlət himni səsləndi. Sonra şagirdlərin təqdimatında musiqi nömrəsi təqdim olundu. Komanda üzvləri salamlaşandan sonra yarışa start verildi. Black 하면 pink 우린 예쁘지 않은 savage
원하던 대놓고 뺐지 너 모래도 칼로 무배기 두 손엔 카디칼 배치 궁금하면 해봐 팩트 눈 높인 꼭대기 물 만난 물고기 좀 톡해 난 toxic 유혹해 I'm foxy 뚜루뚜루 Sonra qonaqlar olduqca maraqlı keçən yarış haqqında xoş təəssüratlarını paylaşdılar. Bəli, deyim ki, bu yarışlar tamamlı olacaq. Son sadəcə bir oyun deyil. Futbol sizə həm sağlam həyat tərzini aşılayı, həm də sizə komanda qorunu aşılayı. Bu gün biz meydanda bunu görürsün. Ən əsas onu gördük ki, futbol və zəif olsa bu gün meydanda bunu gördük. Hər kəs komanda gözləyən kəsindən. Sonda qalib gələn həm Azərbaycan təhsili, həm Azərbaycan idmanı, həm də Azərbaycan gəldiyi olacaq. Hər birinizə çox sağ ol, deyirəm təşəkkür. Və qalib gələn komandanın da əziyyəti olan rəsmi məlumətə, komanda üzvləri də hər birinizə çox sağ ol. Komanda üzvləri nominasiyalar üzrə mükafatlandırıldı. İkinci olmaq birinciliyin yarısı qədərdir. Böyük uğurdu. Bu qədər
bunlar arasında gəlib çıxarmısınız, böyük şeyli artıq qalibsizsiniz. Necə deyərlər, könüllərin çəmpiyonusunuz. Bizim dəyərli futbolçumuz Eşan Quluyev dəvət edəmək istəyirəm Sabah Futbol Klubundan. Buyurun Eşan. Sabah Futbol Klubu bu çəmpiyonatda debüt etməsinə baxmayaraq çox yaxşı çıxış edilir. Bu çıxışda Eşan Quluyev yarılır. Birinci yerə layiq görülən 10-cu sinifinin komanda heyəti isə kuboka sahib oldu. Sabah futbol klubu tərəfindən məktəbin direktoruna klub adından xüsusi hədiyyə də verildi. Məktəbə hədiyyə olunur. Yəni demək mümkünsə futbol dilində desək, Elvin müəllim Sabah klubuna transfer olunur. Bu da sizə 117 nömrəli məktəb. Sonda ümumi xatirə şəkli çəkdirildi.